Murad və Ülviyə hələ də şəkilləri silməyiblər. Kanala abunə olmağı unutmayın. Ötən gün ayrıldıqlarını açıqlayan keçmiş cütlük Murad İsmail və Ülviyə Xəlilbəyovanın şəxsi Instagram hesabları diqqət çəkib. Onlar yazır ki, rəsmən boşanma qərarı aldıqlarını bildirsələr də, onlar birgə şəkillərinə toxunmayıblar. Muradla Ülviyənin nəinki övladları ilə fotosessiyalarını, yalnız ikisinin olduğu postlar da səhifələrindən silinməyib. Qeyd edək ki, ayrılma xəbərini Ülviyə Xəlilbəyli şəxsi Instagram hesabında paylaşmışdır. Xatırladaq ki, cütlüyün iki oğlan övladı var.